Bu suvenirlər Peşə Əmək Rehabilitasiya Mərkəzinin yetirmələri tərəfindən hazırlanıb. Artıq mərkəzin məzunlarının əl işlərindən ibarət satış sərgilərinə başlanıldı. Əl işlərinin mərkəzdə ondan çox peşə üzrə 3-6 ay müddətində kurs keçən əlillər hazırlayıblar. Oyma sənəti ilə məşğul olan Daşqın Abbasovun sözlərinə görə artıq 3 ildir ki hazırladığı suvenirlərdən gəlir əldə edir. Gülbəniz Qurbanova isə toxuculuq sənətinə uşaqlıqdan maraq göstərdiyini deyir. Bizdə oyma sənəti deyil, suvenirdir. Taxta üzərində oyma və suvenir sənətidir. Bu da ancaq taxtadan ibarətdir. Bəzi boyalarla fərqləndiririk və ya da materialın özünün rəngləri ilə fərqlənir, növləri ilə. Ən çox üstünlük veririk milli suvenirlərə, milli musiqi alətlərinə. Ən çox onlara üstünlük veririk, milli üstünlük veririk. Kuklalar demək olar ki, son 2 ildə toxumuşam. Onlar da biri elə olur ki, bir günə başa gəlir, biri məsələn üstündə işləmək da var, 3 günə belə. Asif Qasımovun isə peşəsi rəssamdır. 2014-cü ildə oyma kursunu bitirən Asif Qasımovun hazırladığı suvenirlərin içərisində özünün ən bəyəndiyi xarı bülbül satıdır. Aybəniz Mürsəlova isə 4 ildir mirvari və muncuqlardan ibarət müxtəlif əl işləri hazırlayır. Təxminən belə deyək, bir-bir işləmirəm mən. 10 dənəsini 10 günə hazır etmək olur. Hazırda gördüyün kimi üç rəngdən ibarətdir rəngləri və qırana kantlar vermişik. Bu kilik bir ağaçdan, şam ağacını hazır etmişəm. Hardasa belə əl işləri xanımlar üçün çox hazırlayıram. Bijuteriyalar, abadaqlar, üzüklər, hazırladığım aksesuarlar, kristal mıncıqlardan, bir də mirvarilərdən ibarətdir. Sərginin təşkil olunmasında əsas məqsəd əlilliyi olan şəxslərin istedad və bacarıqlarının üzə çıxarılması və bu kateqoriyadan olan vətəndaşların cəmiyyətə inteqrasiyasına yaxından dəstək olmaqdır. Uzun zamandır pandemiya dövründə əlilliyi olan şəxslərimiz evdə oturaraq bu əl işlərini hazırlamışlar. Gördüyünüz kimi xalça sənəti üzrə əsərlər var, toxum əsərləri var, rəssamlıq, muncuqlarla toxuculuq və ağac üzərində oyma sənətkarlıq nümunələri onlar ərsiyə gətiriblər. Və bugünkü satış sərginin də əsas mahiyyəti ondan ibarətdir ki, o insanların dəstək olaraq satışlarına, düzəltdikləri əl işlərinə dəstək olaraq onun satışını təşkil edilmək və o insanların maddi rifahlarını yaxşılaşdırmaq məqsədi güdür. Sərginin ilk alıcıları Dost Agentliyinin İdarə Heyətinin sədri Fərid Məmmədov və Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov oldu. Bir balaca bir toplanması. Tək bugün deyil, eyni zamanda bir aydan sonra bizim digər Dost Mərkəzində, yəni 3 saylı Bakı Dost Mərkəzində təşkil olunacaq. Gün ərzində bizim inzibati binalar üzrə daim elanlar gedəcək. Bu barədə eyni zamanda biz həm bizim daxildə əməkdaşlarımızı, eyni zamanda bizim mərkəzlərdə xidmət alan vətəndaşlarımızı bu sərgidə aktiv iştirak etməyə dəvət edirik. Və biz bu günləri qərar aldıq ki, bu həmin məhsənin məzunları hansılar ki, bu peşəyə daha mükəmməl gəlin və onların satış sərgisini təşkil edir. Həm cəmiyyət bu şəxsləri tanısın, onların cəmiyyətə inteqrasiyası kömək olsun, həm də onların gördükləri əziyyəti stimullaşdırmaq məqsədində bu satış sərgilər mütəmadi keçirilir. Artıq bu gündən başladı Dost Agentliyində və bir neçə gün davam edəcək bu sərgilər, yəni nəzərdə tutub may ayı boyunda da həyata keçirilsin. Qeyd edək ki, əlilliyi olan şəxslərin əl işlərindən ibarət satış sərgilərinin təşkili may ayı ərzində də nəzərdə tutulub.